Herkese selam dostlar, Seyahat Dünyam kanalına hoş geldiniz. Uzun zamandır video çekmirdim ve bunun için de müəyyən bir səbəblərim var idi. Ama bundan sonra her hafta mütəmadi olarak video çekip paylaşmaya çalışacağım sizinle. İndi isə Bakı şəhərində yeni açılmış Gənclik Parkı ile sizi tanış etmək istəyirəm. Ama videoya başlamadan öncə kanala abunə olmağı, videonu like etməyi unutmayın. Getdik. Dostlar, bu parkın əvvəlki halı haqqında sizə məlumat vermək istəyirəm. Bu park əvvəllər kiçik bir necə deyim, meşə kimi idi və bu meşədə insanlar özləri üçün, yəni ətraf ərazidə yaşayan insanlar gəlib istirahət eləyirdilər. İstirahət eləyirdilər deyəndə, yəni gəzirdilər falan. Yəni elə də qəşəng bir yer deyildi. Bir də lap əvvəllər hələ buranı insanlar təpədəki park adlandırmamışdan əvvəl bura Gənclik Parkı idi elə. Burada indi yaradılan süni göl var, ama lap əvvəl həqiqətən də burada göl var imiş. Bu göl qurudulmuşdu, ama indi hal-hazırda yeni bir süni göl yaradıblar. Piyadaların keçməsi üçün olan yerdir. Bir də velosiped, samokat falan sürmək üçün aşağıda kiçik bir yer ayrılıb. Yəni orada da hər kəs istəsə velosiped sürür, istəsə samokat sürür. İndi biz gedirik gölə. Gölə də buradan göstərim. Əgər görürsünüzsə, orada da göl. İndi gedək göl sizə göstərim. Bir zamanlar baxımsız ərazi olan bu yerin indi həmin görkəmindən əsər əlamət qalmayıb. Paytaxtın Xətai rayonunda yerləşən ərazi yenidən qurularaq Azərbaycanın meşə tipli füsunkar parklarından birinə çevrilib. Gördüyünüz kimi burada insanların istirahat için her cür şərait yaradılıb. Belə eğlenceler, uşaqlar için parklar ve en esasında benim kimi kim olu birisiniz ise insanların idman eləməsi için idman avadanlıqları da getirilib. Hələ 2019-cu il noyabrın 11-də Gənclik Parkı yeni salınarkən Heydər Əliyev Fondunun Regional İnkişaf İctimai Birliyinin Təbiət Naminə Birləş, Həyat Naminə Birləş layihəsi çərçivəsində ağac əkmə aksiyasında iştirak edən dövlətimizin başçısı parkın abadlaşdırılması, təbii mənzərəsinin qorunub saxlanılması, burada əyləncə və idmanla məşğul olmaq üçün şəraitin yaradılması ilə yanaşı, iaşı obyektlərinin qurulması, İnsanların asudə vaxtlarının səmərəli təşkili məqsədi ilə zəruri infrastrukturun qurulmasına dair tapşırıqlar vermişdi. Üzərindən qısa zaman keçməsinə baxmayaraq, tapşırıqlar tam şəkildə icra olunub və nəticədə yeni istirahət mərkəzi paytaxtın ən gözəl məkanlarından birinə çevrilib. Deməli dostlar, parkda 3 idman kompleksi yaradılıb. Bunlardan biri əlillər üçündür, digər ikisi isə hər kəs üçündür. Göstərmədiyi üçün içərisini sizə çəkib göstərə bilmirəm. Restoranın çox qəşəng terrası var, dəniz mənzərəlidir. Amma işləmədiyi üçün
izləyə bilərsiniz. Orada sizin üçün çək göstərə bilərəm. Bir də mən videolarımda demirəm, o YouTube kanalımın Instagram səhifəsi də var. Instagram səhifəsini aşağıda bir yerlərdə etiketləyəcəm. Takip etsəniz sevinərəm. Deməli belə dostlar, burada piknik üçün də ərazi ayrılıb. Burada stollar var. Yəni sən stolda oturub yeməyinizi yeyə bilərsiniz. İstəsəniz yerdə süpürə açıb, yəni otelin üzərində daha çox piknik tarzı eləyə bilərsiniz. Belə bugünlük bu qədər. Yəni parkı sizə daha yaxşı göstərə biləcəyim şəkildə göstərdim. Bir də onu deyim ki, rəylərdə mənə daha çox yazırsınız ki, sizlə söhbət eləyə, daha çox özünü çək, özünü çəkə danış. Amma mən hələ bir il deyil heç YouTube-da olduğum. Ona görə biraz video çəkəndə çəkinirəm. Bir də ətrafda insan olanda danışmağa da utanıram. Yəni belə. Amma məsələn siz elə yazdığınıza görə çalışmışam ki, bu videoda daha çox danışım. İndi edirəm ki, yəni bəyənərsiniz bu videonu. Təbii 2 aydır hardasa YouTube-a video paylaşmıram. Amma fikirləşdim ki, bundan sonra keçən dəfə bir rəy görmüşdüm. Yazmışlar ki, hansısa bir inkişaf etmiş ölkə haqqında video paylaşın falan filan. Girdim, baxdım rəylərə, yəni bayağı rəy gəlmişdi. Mən də sevinmişdim ki, var, yəni nə qədər insan qarşısına çıxdı da video mənə belə rəy yazıblar. Fikirləşdim ki, demək artıq yenə başlamalıyam video çəkməyə. İndi növbəti videomda ola bilsin ki, hansısa bir inkişaf etmiş ölkə haqqında olacaq. İndi bu videonu çəkdim ki, yəni park təzə açılıb, yəni bilməyənlər, parkın görməyənlər var, yəni onlara göstərim. Bir də ünvanı demək istəyirəm sizə. Ünvanla ki, əslində zığ yolu üzərində yerləşir. Amma məsələn siz gəlmək istəyirsinizsə, Həzəslanov metro stansiyası yaxınlığından ya 51 ya 11 bu avtobuslara minirsiniz. Elə Gənclik Parkında özləri saxlayır. Növbəti dəfə hansı ölkəni çəkməyimi istəyirsinizsə, yəni bilmirəm hansısa bir Bakıda olan hansısa başqa bir parka getməyimi, başqa bir əyləncə mərkəzinə getməyimi istəyirsinizsə, bunu şərhlərdə yaza bilərsiniz. Bir də bir şey demək istəyirəm. Məsələn YouTube-da videom 2000 plus izlənir, amma hələ də abunə sayı 1000 olmuyub. Yəni sizə xahişim odur ki, əgər bu videonu izləyirsinizsə, abunə olmağı da unutmayın. Bir də like edin videomu, şərhlərdə öz fikirlərinizi mənimlə bölüşün ki, videonun daha çox insan qarşısına çıxma imkanı olsun. Hələlik!